çək səndin dilləndə yollar. Əsən külək, dinən külək, coşan külək səndin. Pəncərəmə qondu çiçək, o çiçək səndin dilləndə ağlar bənə. Əsən külək, dinən külək, coşan külək səndin. Ulduzların gözlərilə gördüm səni gecə yarı. Dalğaların sözlərilə indi könül arzularım. Ulduzların gözlərilə gördüm səni gecə yarı. Dalğaların sözlərilə könül arzularım, dindi könül arzularım. Aylar keçer, il dolanar, yine kalbim seni anar. Aylar keçer, il dolanar, yine kalbim seni o günəş səndin parladı al şəfəqlər. Ürəyimdə yandı ateş, o gür ateş səndin. Qanlarımda ağlı günəş, o günəş səndin parladı al şəfəqlər. Ürəyimdə yandı ateş, o gür ateş səndin. Ulduzların gözlərilə gördüm səni gecə yarı. Dalğaların sözlərilə indi könül arzularım. Ulduzların gözlərilə gördüm səni gecə yarı. Dalğaların sözlərilə dindi könül arzuları, dindi könül arzuları. Aylar keçər, il dolanar, yenə qəlbim səni anar. Aylar keçər, il dolanar, yenə qəlbim səni SMS nömrəsi olan Azər Səlimli. Bayaq Azərlə bir az söhbət etdik səhnənin kənarında və belə məlum oldu ki, bizim eyni oxşar çox sevdiyimiz və dinlədiyimiz mahnılar var. Onlardan biri də Vasif Adgözəlovun Təyki Çörək filminə yazdığı məşhur bir mahnıdır ki, onun əvəzsiz ifaçısı əlbəttə ki, Oxtay Ağayevdir. Belə qərara gəldik ki, Azər indi o mahnıdan bir parça oxumalıdır. Dəstək olacağım, təbii ki, olacağım. Nəğmə sustu dodaqlarda, dilə gəldi tüfənglər. Mənim atam uzaqlarda, cəbhələrdə bir əskər. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Qəs səni yerlər apardı, yaz soyuq əllər apardı. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Gəz səni yerlər apardı, yaz soyuq əllər apardı. Təşəkkür. Bravo Azərə və Leylaya. Çox sağ ol Azər, minnətdaram sənə.